Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Mən Nailə Sadıqoq fərbinizə salamlayıram. Bu videoda sizlərlə 29 avqust 2023-cü ildə sertifikat imtahanı verəcək ibtidai sinif müəllimlərinə dəstək məqsədi ilə 12 avqust tarixində keçirilmiş sınağın suallarının izahını vermiş olacağam. Bu sınaq sualları dəstək qruplarında paylaşıldı. Hansı ki, Azərbaycan dili təhsilinin üstü müəllimlərə dəstək olmaq məqsədi ilə bu formatda bir sınaq keçirmiş oldu. Dəstək qrupunun nəyə nəzərdə tuturam? Hansı ki, bir müddət öncə məllinlər üçün təkmilləşmə kursları yaratmış oldular. Yəni kimlər ki imtahandan uğur qazana bilməmişdi ilk mərhələdə, onlara keçirilən kurslarda bu, belə deyəsən, sınaq göndərilmiş oldu qruplara. Tamam, çox vaxt itirmirik, başlayırıq izaha. Təbii ki 50 sualdır ümumi. Bunun 25-i Azərbaycan dilinə hətdir. Kurikulum suallar yox idi. 26-dan 51-ə qədər, ədəd olsun, 50-yə qədər olan suallar isə riyaziyyat fənnin üzrə olan suallardır. Siz də mənimlə parallel formatda videonu saxlayaraq bir-bir sualları işləyə bilərsiniz. Yəni videonu saxlayırsınız, sualı görürsüz, məsələn 26-cı sual. Saxlayın burada, özünüz işləyin, sonra mənim izahımla yoxlayın. Bu formatda öz gücünüzü yoxlaya bilərsiniz, müəllimlər. Belə, start götürəyim 26-cı sualdan. 3 ardıcıl tək ədədin cəmi 729dur. Bədətlərin ən böyüyü ilə ən kiçinin cəmi nəçə olar? Cəm 729dursa, 729-u bölürəm 3 yerə. Yəni ardıcıl ədədlərdirsə, və cəm verilibsə avtomatik olaraq cəmi sayı bölüb ortadakədəni müəyyən edə bilərəm. 729-nu 3-ə bölsən düşəcək 243. Ardıcıl tək dəyir. 243-dən sağda və solda bir ədəd var. 243-dən əvvəl 241 var. 243-dən sonra isə 245 var. Yəni 3 dənə ardıcıl tək ədəddir. Bunun ən böyüyü, ən kiçinin cəmini istəyir. Ən balazəsi 241-dir. Ən böyük 245-dir. Bunları cəmləyirsiz. Deməli, Z, 486. Deməli, 1-ci sualda, yəni 26 nömrəli sualda doğru cavabımız B variantı, yəni 486 olmuş oldu bəllidir. Sual 27-yə keçid etdik. Rəqəmləri müxtəlif olan ən kiçik beş rəqəmli cüt ədəddən 32-nin 3 mislini çıxsanız nəticə alınar? Rəqəmləri müxtəlif olan ən kiçik beş rəqəmli cüt ədəd hansıdır? 1-dən başlayırsınız ən baladan tapmaq üçün sonra 0-a yazırıq. Sonra 2, sonra 3, 4-ə yazmaqda problem yox, çünki cüt deyir. Bundan çıxacaqsınız 32-nin 3 misini. 32-ni 3-ə vursaq, deməli altdan yazıram 3 üçün 9, 32-nin 6. Yəni 10234 - 96 sualını, yəni da tərs gedişatını hesablamalıyıq. Bunu da çıxan zaman 10138 qalır. Yəni burada da doğru cavab B variantına uyğun gəlmiş oldu, müəllimlər. Belə, hesablama zamanı ola bilər, mən də nə isə ədədlərdə yanlış hesablaya bilərəm. Əgər belə bir hal olarsa, öncədən üzr dilə hesab edim. İndi deyirəm belə hallarla qarşılaşmayacağıq. İndi suallar gedişatına təbii ki, hansısa mexaniki səhvlər edə bilərik bizdən izahlar zamanı. 428 Cəmil, Nail və Lalənin birlikdə 234 manat pulu var. Nailin pulu Lalənin pulundan 2 dəfə çox. Deməli Cəmil var, Nail var, bir də Lalə var. Bizim üçümüzün birlikdə 234 manatımız var. Nailin pulu Lalənin pulunun 2 dəfə çoxdur. Yəni Lalənin pulu x-dirsə, Nailin, Nailin pulu bunun 2 qatıdır. Və hətta bunu tam istəniləndə yaza bilərsiz. Buna bir x əvəzinə bir kvadrat da deyə bilərsiz kvadrat içərisinə bir x qoyuram. Nail bundan 2 dəfə çoxdur. Nailin pulu olacaq 2 kvadrat və ya da 2x. Fərqi yoxdur, nə istəyirsiniz yaza bilərsiniz. Eyni şeydir sadəcə. Burada içərisinə bir x qoyuram, rahat olsun. Cəmilin pulu isə lalənin pulundan 3 dəfə çoxdur. Cəmil lalədən 3 dəfə çoxdur. Yəni lalə bir dənə kvadratdılsa, cəmil bunun 3 qatıdır. Yəni 3 kvadratdır. Və ya da 3x-dir. Cəmləsəs 6x edəcək bun hamısı. Və bizə də deyir ki, bunların cəmi 234 manat pulu var. Nə deyizəm, 234-ü böləcəm 6-ya. Gəlin yazırıq. 234 bölünsün 6. Çıxır 39. Vaxt diqqətli olursuz burada. Aparıb 39-u cavab kimi yazan müəllimlərimiz yəqin ki, az deyil imtahan vaxtı. Bizdən yekunda nəyi soruşur? Cəmlərin pulunu. Cəmlərin pulu bunun 3 qatıdır. Yəni bizim tapdığımız 39 sadə Lalənin puludur. Nailin pulu 39-u 2-yə vuracaqsınız 78. Cəminə puldu 39 üçə vursam edir 117. Yəni Cəmidəki pul 117 manata uyğundur. Doğru cavabımız 28-ci sualda C variantı olmuş oldu, dəyərlə mədənər. Sual 29-a baxırıq. Uzunluğu 7 metr olan lentin 1/5 hissəsi 7 dəfə kəsilməklə bərabər hissələrə bölündü. Bərabər hissələrin hər birinin uzunluğu nə qədər oldu? 7 metrin gəl əvvəlcə 1/5 hissəsini tapaq. Əlbəttə bu metri santimetrə gətirə bilərəm. 7 metr imidir 700 santimi. Bunun 1/5 hissəsi, yəni 700-ü bölürük 5-ə. Desimetrə də gətirə bilərsiniz, heç bir fərqi yoxdur. Deməli 700-ü 5-ə bölsəm düşəcək 140. Və ya da 14 desimetr. Fərq etməz, yəni necə istəyirsiniz yaza bilərsiniz. Bu santimetrdığını yazdıq. İndi bu 140 santimetri 7 dəfə kəsəcəklər. Bu nədir? Bax diqqət yetirin. 7 dəfə kəsmək 8 hissəyə bölmək deməkdir. Yəqin bunu hissə kəsim məsələlərini hamınız bilirsiniz. 1 2 3 4 5 6 7 kəsim. 1 dənə hissə, 2 dənə, 3 dənə, 4 dənə, 5 dənə, 6, 7 və 8. 140-ı böləcəksiniz 8-ə. Yəni 140-dır burada. 140 ə, belə deyək. Ümumi uzunluğudur. Yəni uzunluğu 7 metr olan lent idi. Bunun 1/5 hissəsi. 700-ü 5-ə böldük, aldıq 140. Bu 140 metrliyi də 7 dəfə kəsməklə bərabər hissələrə bölündü. İndi 7 dəfə kəsdiksə, deməli 8 yerə bölündü. 140-ı da böləcəm. Demənalar. 8 yerə bərabər hissələrin hər birinin uzunluğu 140 bölünsə 8, 17.5 düşür. Burada variantların içərisinə verilmirik bu. 17.5 santimetr. İ daha bəlkə sualda bir səhvlik var, yoxsa biz səhv edirik. 7 metr bəlli məsələdir. Ola bilsin bəlkə burada 7 dəfə kəsməklə bərabər hissələrə bölündü. Yəqin nəzərdən nəsə qaçıbdır. Çünki bir daha diqqət yetiririk. Uzunluğu 7 metr olan lentdir. 700-dü 1/5 hissəsini kəsdik. 1/5 hissəsi edir 140. Həmin 140-ı 7 dəfə kəsməklə, yəni 140 santimetrlik bir lenti, yəni bu hissəni də ayırırıqdır. 7 dəfə kəsəcəyik. Ola bilsin, yəni nəzərlərdən qaçıbdır və yaxud da ə, bunlar 7 dəfə kəsmək, yəni bir dəfə bir tərəfindən 7 dəfə kəsim kimi düşünülür. 147-ni 7-yə bölüb 20 sm götürüburlar. Amma ümumilikdə təbii ki, bu formada qəbul etmək olmaz. İndi yəni, 20 sm burada yazırıq. Çünki 7 metrin 1/5 hissəsini kəsirik, ə, kənara qoyub onun 7 dəfə Kəsəndə 8 hissəyə bölünür deməkdir. Deməli, müəllif təbii ki, variantda bunu vermədiyi üçün, yəni belə düşünmək olar ki, 7 metr 700 santitdir. Bunu 5 yerə bölüb 140 santini bir tərəfdən. Yəni kəsə-kəsə gedir. 7 dəfə kəsini bir ucundan kəsəndə, yəni belə düşündüm, elədir. Bu belə gedir. Onda artıq 8-ci ehtiyac qalmır. Yəni bu formada düşünüb, yəni 120 götürmək olar. Əgər variantda yoxdusa. Amma sualı təbii ki, daha dəqiq formada qurmaq olardı fikrimcə. Salat sabahlıq. Katerin sürəti 26 kilometr bölünsə saat. Çayın sürəti isə 2 kilometr bölünsə saatdır. Kater çayın axını ilə 3 saatda nə qədər yol gedər? Deməli 26 budur, 2 budur. 26-nın üstə gəlirəm 2, axını ilə deyir axı. Yəni sürətlər verilib, alınan nəticəni də vuracam 3-ə. 26 üstə 2 gələndə 28, bunu vururam 3-ə, 84. Yəni axın ilə sürət edəcək 84 kilometr. Doğru cavabımız D variantına uyğun gəlir. Sual 31. Birinci fəhlə bir gündə 16 detal, ikinci fəhlə isə bir gündə 12 detal hazırlayır. İkisi birləşsə 16 biri hazırlayır, 12 də biri. Bunu cəmləyəcək istəyəcək 28. Sonra alınan nəticəni də 6 günə vuracağıq. Deməli 28 vurulsa 6 bizə verir 168. Yəni ikisi birlikdə 168 dənə yəni, detal hazırlamış olar. Doğru cavabımız 31-ci sualda B variantı olmuş olur. Sual 32. Nailə 28 stəkanı hər birində 6 dədə olmaqla qutulara yığdı. Nailə sonuncu qutiyə neçə stəkan qoydu? Deməli 28-i bölürük 6-ya. Düşəcək 4 dəfə, yəni 4 dənə ə, belə deyək, qutudur. Qalıq nə qədər qalır? Qalıqda da qalır 4. Yəni 4 dənəsi 6 dənə qoyur da hər birinə. 24 dənə bu edir növbəti 5-ciyə, yəni sonuncu 5-ci qutiya da 4 dənə stəkan qoyacaq. Doğru cavabımız B variantı olmuş. Oldu burada. Yəni artıq qaldı da bir nəfər. Sonra sual 33. Bir ədədi 3 dəfə artırıb yarıya bölüb üzərinə 4563 ədədini əlavə etsək 4776 alarıq. Bu hansı ədəddir? Tərsinə gedirsiz, müəllimlər. Məsələn ədəd x-dir. Bunu 3 dəfə artırdıq, vurdum 3-ə. Sonra alınan nəticəni yarıya bölür, bölünsün 2. Üzərinə gəlir 4563. Bu da bərabərdir 4776. Mən tənlik sütununu göstərirəm sizə. Əslında nədir? Soldan isə sağa getməkdir. Yəni əvvəlcə 4776-dan çıxacaqsınız 4563-ü. Qalır 213. Sonra 213-ü 2-yə vuracaqsınız. 213-ü 2-yə vursaq nə olar? 426. 426-nı da yekunda bölürsüz 3-ə və düşəcək 142. Yəni bu ədəd 142 ədədidir. Tərs əməliyyatlar ibtidai sinif kitablarında da belə suallar mövcuddur. Sual 34. Yüzlüklərinin sayı 2 olan və yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 200 olan ən böyük ədədi tapın. Yuvarlaqlaşan zaman 200 olan ən böyük ədədimiz, müəllimlər, ədədin üstə 49 gəlməklə alınar. Yəni 249 olar. Amma cüt dediyi üçün Mən bir vahid azaltmaq məcburiyyətindeyim. Olacaq 248. Düzgün cavabım C variantı. Yəni burada səhv edən müəllimlərimiz neçə yaza bilər? 296, hətta 298 məsələn variantda verməyiblər, onu da yaza bilənlər olar fikrimcə. Yəni diqqətli olun ki, yüzlüklərinin sayı dəq 2 olsun və yuvarlaqlaşanda da 200 olsun. Ən çox yəni 248 olar. İndi aşağı test kimi verirəm, yuvarlaqlaşan zaman, yəni eyni sualdır. 200 olan ən balaca ədəd neçədir? Və eyni zamanda ən balaca cüt ədəd nədir? ə e, videonun aşağı bölməsində, yəni şərh bölməsində cavabı yaza bilərsiz oradan. Yazarsınız ki, ən kiçik ədəd budur, ən kiçik cüt budur, ən kiçik tək budur, yəni yuvarlaqlaşan zaman 200 alınır. Bu da mənim sizə olan sualım olsun. Sual 35, x/4 = 125 olarsa, 66 * x - 5500 ifadəsinin qiyməti neçədir? Əvvəlcə birinci tənlikdən biz x-in qiymətini tapmalıyıq x bölək 4. Burada x məhsul bölənəndir. Məhsul bölənni tapmaq üçün böləni qismətə vururam. Yəni 4-ü vuracam 125-ə. Deməli, 125 vurulsun 4 bizə verir 500 cavabını. Yəni x-in qiyməti 500-dür. Sonra bu x-i aparıb burda yerinə yazmalısınız. Başqa sözlə 66 vurulsun 500 çıxılsın 5500 Cəriməni hesablayaq. Deməli, 66-nı 500-ə vuranda 33000 edir. 33000-dən 5500 çıxanda qalır 27500. Doğru cavabımız 35-ci sualda A variantı olmuş oldu. Sual 36. Qalıqlı bölməməndə qismət 19, bölən 9-dur. Deməli, bölən 9-dur. Çox gözəl. Qismət bərabərdir 19. Bölündən ən çox neçə olar? Bizim qalığımız da var, da qalıqlı bölmədir. Bölən 9dursa, qalıq ən çox 8 ola bilər. Burada bir b bu hərfi yazıram. Böləni tapmaq üçün bölənlə qismət bir-birinə vurulur, üzərinə qalığa gəlirik. Yəni başqa sözlə bölmən bərabərdir 9 vurulsun 19 müəllimlər üstə gəlirəm 8-i, yəni qalığı. İndi yazaq. 9 vurulsun 19 edir 171 üstə gəlinsin 8 edir 179. Doğru cavabımız A variantına uyğun gəlmiş olur. Dəyərli müəllimlər, əgər video sizlər üçün faydalıdırsa, videomuzu bəyənməyi unutmursunuz. Əlavə olaraq video bitdikdən sonra videonu müxtəlif qruplarda da paylaşa bilərsiniz. Kəsilən müəllimlərə dəstək məqsədi ilə olan bir sınaqdır. Yəni çalışın ki, digərlər üçün də faydalı olasınız. Təşhis deyil, digər kollektiv yoldaşlarınızda Yəni inşallah imtahanın uğurla keçmiş olarlar hər biri. Onun üçün də siz də paylaşın, ola bilsin ki, nə baxsa, onlar da paylaşarsa, yardımçı olmuş olarlar. Sual 37. Kamil 2 qələmə 18 manat pul verdi. 2 dənə qələmimiz var. Bu birinci qələm olsun, bu da ikinci qələm. Qələmlərdən biri o birindən 2 dəfə bahadır. Yəni birinin qiyməti kvadratdırsa, ikinci olsun 2 iki dənə kvadrat, biraz bahalı. Və cəmi də 18 manat verib də. 18 3-ə bölün düşəcək 6. Ucuz qələm 6 manatdır. Bahalı qələm 6-nın 2 qatı, yəni 12-dir. Bizdən də bahalı qiymət ə, qələmin qiyməti neçə manatdır deyir. 2-ci, yəni bahalı qələm 12 manatdır. Doğrudan da belə də biri 12-dir, biri 6-dır. Bu bundan 2 dəfə çoxdur. Cəmi də 18 manatdır. Sual 38. Biri 92, digər bundan 4 dəfə kiçik olan 2 ədədən hasilini yüzlüklərə qədər yuvarlaqlaşdırsa nəçə olar? Deməli 92-ni vururam 4-ə. Bu da bərabərdir. Aparb indi yazaq. 92 vurulsun 4. Edir 368. İndi 368 ədədini 100lüklərə qədər yuvarlaqlaşdıracağıq. Ha, üzr istəyirəm burda biri digər bundan 4 dəfə kiçik olan. A, OK. Yanlış etdik. Biri 92-dir, digər bundan 4 dəfə kiçik, yəni 92-ni burda 4-ə bölüb hələ ədədi tapaq. O da 23 edir. Mənim səhvəmdir, üzr dilə hesab edim. 92-ni vuracam 23-ə. Yəni bundan 4 dəfə kiçik olan ədədə. Gən hesablayaq. 92-ni 23-ə vuran nədir? 2116. Aha. 2116-nı yüzlüklərə qədər yuvarlaqlaşdıracam. Aşağı hissədən təkrar yazıram 2116 ədədini. 2116. Təqribən bərabərdir. Yüzlük yaradır bura. Bu buna kömək edirmi? Xeyr oldu 2100. Və salam, doğru cavabımız B variantı olmuş olacaq. Yəni yuvarlaqlaşan zaman 2100-ə uyğun gəldi bu ədəd. Sonra davam edirik, müəllimlər, sual 39. Ədədi ortası 40 olan 3 ədəddən 1-i 31, digəri 52-dir. 3 ədədin ədədi ortası 40 dirsə, 40-ı çapırsınız 120. Yəni cəm 120-dir. Bərabərdir 31 + 52 üstə yerə 3-cü ədəd. Bilmirsiniz, bir dənə x deyirsiz. 31 ilə 52-ni cəmləyək. 31 + 52 = 83. Sonra 120-dən də çıxacaqsız 83-ü. O da qalır 37. Yəni məhsul ədədimiz 37-dir. Doğru cavabımız C variantı olmuş olur sual 39-da. Sual 40. Kvadratın perimetri 48 sm-dir. Bir dənə kvadratımız var, müəllimlər. Perimetri 48 və tərəfi 12-dir. Sahəsi isə də 12-ni 12-yə vura bilər 144. Bunu qeyd etdik. Əlavə. Sahəsi bu kvadratın sahəsinə bərabər olan düzbucağın uzunluğu 18-dir. Bir dənə də düzbucaqlığımız var. Belə yazırıq. Uzunluğu 18-dir. Sahəsi də eniş ədəddir, yəni 144-dür. Bunun enini tapmaq üçün sadəcə 144-ü böləcəm 18-ə. 144 18-ə bölünür 8. Yəni düzbucaqlının eni 8 santimetrdir. Doğru cavabımız E variant nöqtəcə alınmış olur. Sual 41. Sürəti 90 km/saat olan avtobusun 4 saatda getdiyi yolu sürəti 120 km/saat olan avtomobil neçə saatda gedər? Sürət var, var. Zaman var, var. Gedilən yol bərabərdir. Sürət vurulsun zaman. Yəni 90-nı Gürəcən 4-ə. Gedəcək 360. Digər maşın 360 kilometr yoldu, 120 ilə gələcək. Bu dəfə 360-ı böləcəksiniz 120-yə. Düşəcək 3. Assalam. Deməli 3 saat zaman sərf etmiş olacaq. Doğru cavabımız E variantına uyğundur. Davam edirik müəllimlər. Sual 41 idi bu, 42 aralarında 4 il yaş fərqi olan 3 qardaşın yaşlarını topladıqda cəmi 54 alınır. Bu 5 qardaşın neçə yaşı var? Mənimdə 4 dörd artırsa əslində bu artçı ədədlərdir. Yəni qısa yol nədir bunun? 54-ü bölün 3-ə. Alacaqsınız 18. Bu ortancıl qardaşdır. 18-dən 4 çıxırsız. Qalacaq 14. Bu kiçik qardaşdır. 18 üstə 4 gəlirsiz edir 22. Bu da Öş qardaşdır. Öş qardaşın neçə yaşı var? Öş qardaşın yaşı 22-dir. Basit olmayın, saniyələr içərisində bunu tapmaq mümkündür. Əgər təhlil ilə qursaz, birinciyə x deyəcəksiniz. İkinci olacaq x+4. Bax, tam istə modelində yaza bilərsiniz. Üçüncü olacaq x+8. Bunu cəmləyirsiniz. X-lər toplananda 3x gedəcək. 4 ilə 8 toplanarsa 12 bərabərdir 54-ə. Demə də 3x = 54-dən 12 çıxanda 42 qalır. x də bərabər 42-ni 3-ə böləndə 14. Yəni x-in qiyməti 14-dür. Diqqətli olun ha. Alaca qardaşın yaşı 14-dür. 14-dən 8 gəlib həmin 22-ni almış olursuz böyük qardaşın. Ümumiyyətlə bu tipli suallarda maksimum diqqətli olmaq lazımdır ki, yekunda sizdən nəyi istəyir. Nə istəyəcək? Yəni bax bu formada həll edilmiş olar. Sual 43. 420 mm 30 sm-dən nə qədər böyükdür? Məlimlər, diqqət yetirin, 1 mm-ləndir, 1 sm-ləndir. Burdan 1 0 sıxsan, 1 sm. 42 sm cm, 30 sm-dən nə qədər çoxdur? 42-dən sıxırıq 30-a. Qalır 12. 12 nə? 12 sm. Variantda çaşdırmaq üçün 12 mm qoyurlar, görürsüz? 12 sm 120 mm deməkdir. Düzgün cavab odur A və yaxud millimetrə gətirə bilərəm. 420 yerində qalsın. 30 santimetri millimetrə gətirsəm 300. Sonra 420-dən 300-ü çıxanda qalır 120 millimetr. Belə. Sual 44. Şagirdlər məktəbin həyətində 45 ağac əkdilər. Əkilən ağacların 5də 3 hissəsi şam. Şam ağacı nə qədərdir? 45-i 5-ə böləndə 9, 9-u 3-ə vuraanda 27. Bu şam ağacıdır. Şignərə baxırıq. 9-da 2 hissəsi kəsrnardır. 45-i 9-a böləndə 5, 5 qismən buldu kəsr. Qalanda qovaqdır. Qovaq nə qədər olacaq? 27 ilə 10-u toplayanda edir 37. Cəmi axı 45-dir. Demə nə olacaq? 45-dən çıxacaqsınız 37-ni. Qovaq ağaclarının sayı 8-dir. Bizə bir şagirdə neçə qovaq lazımdır? 8 dənə. Düzgün cavabımız A variantı olmuş olur davam edirik. Sual 45. 8/3 litrinin 5/2 hissəsi neçə millilitrdir? İfadədə bilməlisiniz ki, 1 litr 1000 millilitrdir. Yəni siz 1000-in 8/3 hissəsini tapmalısınız. Bunun üçün 1000-i 8-ə bölüb, vuracam üçün. Gəlin birlik hesablayaq. 1000-i 8-ə bölsəm düşəcək 125, 3-ə vursam edir 375. Yəni başqa sözləm bizə deyir ki, 375 millilitrin 5dək hissəsi nə qədərdir? Təkrar. 375-i böləcəm 5-ə, vuracam 2-yə. Bunu hesablayaq. 375-i 5-ə bölsəm 75 düşər. 75-i də 2-yə vursam 150 millilitr etmiş olacaq. Düzgün cavabımız D variantına uyğun gəlir. Sual 46. Mağaza toptan satış qiyməti ilə 4 stul u 55 manat alır, 72 manata satır. Mağaza 4 28 stuldan neçə manat qazanc əldə edir? Dəyərlı müəllimlər. 55 manata alır, 72 manata satır. Nə qədər qazanır mağaza? 72-dən çıxırsız 55-i. Qalır 17 manat. Yəni 4 dənə stuldan 17 manat qazanır. Tənasüblə də yaza bilər, tənasüb bilənlər. 4 stulla 17 manat 428-ə x. Bu mümkündür. Kim tənasüb bilir belə yaza bilər. Bu bir üsul. İbtidaiə uyğun yazaq. 17 manat 4 stuldan qalıb bizə. 17 manat 4-ə bölünməs. Ona görə 17 manatı qəpiyə çevirirəm. Olur 1700. Bunu böləcəm. 4 dənə stul açı görüm, bir stuldan nə qədər qazanmışam? O dedir 425. Yəni 4 manat 25 qəpiy. Yox, 425 qəpiy. 428 tutulmuş var da. 425-i buracağam necəyə? Həmin 428-ə. Edir müəllimlər. Bax bunu vururam. 400 ilə 8. Alınan cavab qəpi ilə olacaq. Ha diqqətli olun. Bərabərdir. 181900 alırıq. Bu qəpiyidir onda manata çevirməliyəm axı. Variantlara baxın, hamısı manatla verilib. 2 dənə sıfır siləndə olur manat 1819. Düzgün cavabımız B variantı olur. Yəni həll üsulu yeganə bu deyil axı. 55-i 4-ə bölə bilərsiz lap istəsəsəz. 55 bölək 4. Düşür 13 manat 75 qəpiy. 13 manat 75 qəpiy, bunun maya dəyərdir. Yedib alırıq. Yəni bizim üçün. Sonra 72-ni bölür 4-ə. 18 manat onda belə yaza bilərsiz ki 18 manat 00, yəni 1800 qəpik. Bunu çıxanda qalacaq 4.25. Yəni bu 4 manat 25 qəpik qazancı. Belə də tapa bilərsiz və ya hətta mən dediyim kimi birbaşa da tapa bilər. Suallar çoxdur. Hamısı da eyni cavabı verəcək. Sual 47 bərabərsizlik. Burada nə olacaq? X yerində qalır. 67000 890 - 15326. Bu düşür 52564. Diqqətli olun, bax bir çox müəllimlər burada səhv yazırlar. 52564. Aha, düzəliş idi. 52564-dən balaca olmalıdı. Ən çox nəçə ola bilər? 52563 düzgün cavabımız olacaq. C variantı. Diqqət yetirin. A variantı 52.564-ün özünü də qoyurlar. Əgər altından xətt dolarsa, onda bəli, həmin ədədi götürərəm. Amma indi deyir ki, 52.164-dən balaca olsun. Onda 52.563 ola bilər ən çox. Bax bu nüansa diqqət yetirməlisiniz. Sual 48. Avtobus 640 km yolun 1/4 hissəsini. 640-ı 4-ə böləndə düşür 160. Deməli 160-ın getdi. Bax bunu bura qeyd kimi yazıram. 160. Əla. Yaxşı, baş aşağı istədən yazaq. Budan olsun. 160-ın getdi. İndi qalan yolun 8/5-ini gedir sonra. 640-dan çıxıram 160-ı. Qalır 480. 480-in 8/5-ini tapıram. 480 bölünsün 8 6 yaş düşəcək. Vuracağam 5-ə. Düşəcək 300. Yəni əlavə 300 kilometr də getdi. Bayaq 160 getmişdim, indi də 300. C dair avtobus neçə kilometr yol getdi? Yəni 160 + 300 = 360. Və 360-dan öz üzrüm 300. 160-la 300-ü cəmləsəm edəcək 460. Düzgün cavabımız C variantına uyğun gəlmiş olacaq, məlumdur. Sual 49. 450786 ədədinin oxunuşu hansı variantda düzgün verilib? Ədədi oxumaq qaydasını bilirsiniz, üç üç ayırmaqla. 450000 786. Belə düzgün cavab A-dır. E variantı. 45 mindir, 45 mindir. 450000 786-sını yazmayıb. 45 mindir, təbii ki, bunlarda yanlış olacaq. Sual 50-yə baxırıq müəllimlər. Düzbucaqlının perimetri 60-dır. Belə bir düzbucaqlı şəkil çəkək. Perimetri 60-dır, n-in verir 10. Bura 10-dur. Onda bura da 10-dur. 60-dan 10-ları çıxsaq, qalır 40, 2-yə bölsən düşür 20-ni. Yəni n 10-dur, uzunluq 20. Sahəni soruşur. 20-ni vuracam 10-a. Yəni n-in uzunluğuna vururam sahəsini alıram. 20-ni də ona vuran da 260 olacaq, əlimdir. Düzgün cavabımız D variant. Ay oyun gəlir. Əla, düstur əsasən 2 * a + b-dir də. Yəni 10 üstə gələk uzunluğa bir e deyirəm. Bərabərdir 60-a. Burdan 10 üstə gələk b bərabərdir 60-ı 2-yə böləndə 30 düşər. B də bərabərdir 30-dan 10 çıxanda qalır 20. Yəni uzunluq 20-dir, eni də zətn vermişdi 10. 20-nı 10-a vurub belə də 200-a ola bilərsiz. Belə müəllimlər, ümid edirəm faydalı bir video oldu. İnşallah hər birinizə imtahanda bol-bol uğurlar arzulayıram. Zəhmət olmasa videonu bəyənin, paylaşın ki, digər müəllimlər də faydalanmış olsunlar. Bu təbii ki, 2023-cü ildə sertifikat imtahanı verəcək müəllimlər üçündür. 2024-cü ildə imtahan verəcək müəllimlər üçün, yəni söhbət gələndə yayında gedir, hansı ki, 2020-ci ildə kəsdiblər. Onlar üçün bizim hazırlıq qruplarımız inşallah sentyabr ayının axırı, oktyobrun əvvəli başlayacaq. Yəni kimlər istəsə çox münasib qiymətə olacaq qatıla bilərlər sentyabrın sonu, oktyabrın da əvvəli təxminən. Əlaqə nömrəmizi yazıram bura, hazırlıq üçün müraciət edə bilərsiniz. 055 239 2041. Təkrarlayiram, söhbət 2023-cü ildə kəsilən müəllimlərdən gedir. Aylıq qiymət 20 manat olacaq müəllimlər rəcədlə ikinci 5-ci günlər axşam saatlarda inşallah. Həftədə 2 dəfə başlanğıcdadır. Sonra təbii ki, artırılacaq dərslükü. Tam əvvəldən yavaş-yavaş, sadə suallardan öyrədilir, öyrədilə inşallah axıra qədər yenə yəni, tam proqramı keçmiş olacağıq. Yəni məqsədimiz hər bir ibtidai sinif müəllimi inşallah imtahandan keçirməkdir. Bazardığımız nə varsa, hər birini etməyə hazırıq. Yetər ki, müəllimlər istəklə olsunlar, öyrənməyə təşəbbüskər olsunlar ki, imtahanın orqazına bilsinlər. Bir dəhə videonu bəyənməyi və paylaşmağı unutmursunuz? Kimlər etmirsə, mütləq etsinlər ki, digərlər üçün də faydalı olsun. Sağ olun, dəyərli izləyicilər. Bir sonrakı vaxta, qismət olsa, görüşərik. Hələlik.